kəndimə təzədən sevmək olarmış. Tale də təzədən gülə bilərmiş. Küsüb gözü yaşlı gedən məhəbbət peşman-peşman gələ bilərmiş. Ürək bulud kimi boşalırsa da, demək, bulud kimi təzədən dolur. Sonuncu şöləsi titriyən şamdan ayrı bir şamı da yandırma olur. Sən demə təzədən sevmək olarmış. Köhnə yaraları vaxt, zaman silir. Kəsilən budaqlar, ölən ağaclar təzə pöhrələrlə dirilə bilir. Ağlaya-ağlaya dünyaya gəlib, biz ana südü ilə gülməmişikmi? Hər axşam sap-sarıb batan günəşi, hər səhər təzətər görməmişikmi? Sən demə təzədən sevmək olarmış. Sevgi fürsət deyil quş kimi uça, nə də kölgədir ki qaçasan, qova. Ya da sən qovasan, o səndən qaça. Çıxarsan qəlbindən ötən sevgini, bir gündə tənhalıq sıxacaq səni. Kiməsə etdiyin yaxşılıq kimi, məhəbbət qarşına çıxacaq sənin. İlk sevgi yuvadan düşən quşcuğaz, körpə qanadları pöhrələnməyib. Məcnunun ağı ilə uçan məhəbbət min hilə əli ilə yerə inməyib. Mən ki görməmişəm sevgini susan. Məhəbbət sirvədə bəslənən qarmış, kim deyir bir dəfə sevilir insan? Sən demə, təzədən sevmək olarmış.